vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Şəhid ailələrinə, müharibə əhlilərinə, müharibə iştirakçılarına dövlət dəstəyi bizim fəaliyyətimizin ana istiqamətidir. Qəbul edilən əksər qərarlar məhz şəhid ailələrinin, müharibə əhlilərinin, müharibə iştirakçılarının sosial rifahının yaxşılaşdırılmasına yönəldir. Birincisi, onlara ödənilən müavinat, təqaüd və pensiyaların həcmi ciddi şəkildə artırıldı. 60%-dən artıq artırıldı. İkincisi, onların böyük əksəriyyətinə proaktiv qaydada ödənişlər təyin edildi. Dövlət Sosial Müdafiə Fondunun, Dövlət Məşğulluq Agentliyinin nümayəndələri bir çoxlarının evlərində onları ziyarət etdilər, onların imkanlarını qiymətləndirdilər və onlara sosial ödənişlər və məşğulluqla bağlı xidmətlər göstərildi. Dövlət Tibbi Sosial Ekspertiza Komissiyası həkimləri 6000-dən çox qazimizi xəstəxanalarda, evlərində ziyarət etdilər, onların tibbi vəziyyətlərini qiymətləndirdilər. Və bütün bunların nəticəsində ötən bir il yarımlıq dövr ərzində 103 min müharibə iştirakçısı, müharibə əlili və şəhid ailəmizə 190 min xidmət göstərilibdir. Yəni, orta hesabla hər ay 10 mindən çox xidmət göstərilibdir. Onların sosial ödənişləri təmin edilibdir. Bugün onların aldığı sosial ödənişlər digər kateqoriyadan olanlardan orta hesabla 2 dəfədən çox artıqdır. Onların məşğulluğu ilə bağlı 6 minə yaxını özünü məşğulluq proqramına cəlb edilibdir. Elan edilmiş məşğulluq marafonu çərçivəsində və digər proqramlar çərçivəsində 5000-dən çoxu işə düzəldilibdir. Cənab Prezidentin elan edib böyük mənzil proqramı çərçivəsində 3500-ü mənzil təminatı ilə təmin edilibdir. Onlara Bakının müxtəlif istiqamətlərində, Sumqayıtda, Abşeronda yaradılan yeni böyük yaşayış komplekslərimizdə evlər təmin edilibdir və bu proqramların hamısı da davam edir. Ona görə də dövlətin qayğısı, dövlətin dəstəyi çox genişdir və geniş şəkildə davam edəcəkdir. Bu istiqamətdə mən düşünürəm ki, hər bir obyektiv qiymətləndirici Azərbaycan dövlətinin həyata keçirdiyi hər tərəfli və geniş dəstək siyasətini görür. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.